Daxili İşlər Naziri General-polkovnik Vilayəteyvazov Masallı rayon polis şöbəsində vətəndaş qəbulu keçirib. Masallı, Yardımlu, Lerik, Astara, Lənkəran şəhər və rayonlarından qəbula gələn 95 vətəndaşın müraciətini dinləyən Nazir, onların problemlərinin həlli üçün nazirliyin adiətli baş idarə və idarə rəislərinə tapşırıqlar verib. Müraciətlərin əksəriyyəti yerində cəhəllədirilib. Səfər çərçivəsində General-polkovnik Vilayəteyvazov bölgə üzrə polis orqanlarında zıravi və kiçik rəis heyətinə xidmətə qəbulla bağlı sıra baxışı keçirib. Sıra baxışında ətraf rayonlarda yaşayan polis orqanlarında xidmət etmək arzusunda olan gənclər iştirak edib. 18-ci Vətən müharibəsi iştirakçısı olmaqla xidmətə qəbulun şərtlərinə uyğun gələn 71 nəfər seçim turunun növbəti mərhələsinə buraxılıb.